Hərbin salamlayıram, əzabtlər, hər şagirdlər. Deməli, sizlərlə 2024-cü il absidentlər üçün maraqlı suallar izah etməyə çalışacağam. Deməli, izahlarımız ə, bu kitaptan, yəni sınaqlar toplusu, yəni buraxılışa hazırlaşan şagirdlər üçün, 11-ci siniflər üçün buraxılış imtahanı üçün ə, sınaqlar toplusu kitabımız var. Bunu inşallah sentyabrda daha da yeniləyəcəm. Ə, belə deyək, səhflər aradan qalxacaq, əlavə sınaqlar olunacaq, daha da təkmilləşmiş versiyası inşallah sentyabrda ə, olacaqdır. Əldə edə bilərsiniz. Və ə, indi isə keçək buraxılışa uyğun maraqlı sualların izahına baxaq. Deməli, burada məsələn bu misalda yazıb ki, qruplarını ayırın. Çaşın ki, birinci videonu saxlayıb özünüz इhtiyacınız sonra baxasınız. Ba nə ilə nəmə olar burada? Fikir verin burada. 25x kvadrat +1x +1 Bunu birlikdə yazıram, bunu da sonra yazıram. 9y kvadratı da sonra. Yəni niyə görə belə elədim? Çünki bu ifadə 5x + 1-in nə idi? kvadratıdır. Müxtəsər vurma düsturudur. Bu ifadə isə 3y-nin kvadratıdır. Onda iki ifadənin kvadratlar fərqinə görə birinci mötərizədən ikinci mötərizəni çıxırıq. Sonra isə üstünə gəldik. Yəni 5x + 1 + 3 idi. Bu şəkildə baş verib. Sonra gəlin növbətinə keçək. Növbəti misalla keçək. Növbəti misalda belə bir sual var. Deməli 1 - 5x-in kvadratı bölünsün x - 2 üstdə 7 +2-x^7 +25x^2 -1 Kəsrini ixtisar edin. Əziz şagirdlər, deməli e, buradan nə olacaqdır? 1-5x^2 qalsın yerində. Məxrəcdə isə diqqətlə qulaq asın. Bax, burada məsələ nədir? Bu x-2^7 e, qalsın yerində. Amma biz burada bu ifadədə mənfini qabağa çıxartsak nə baş verəcəkdir? Mənfini qabağa çıxardanda bu olacaq x - 2 və bu tək dərəcə olduğuna görə mənfi qabağa gəlir, keçir bura. Onda bunu minus edir. Çünki tək dərəcədir. Tək dərəcə olduğuna görə o mənfi gəldi, çıxdı bura. Yəni mənfinin 7-ci dərəcə qüvvəti ilə mənfi edir. Oldu? x - 2 üsti 7. Gördünüz? Onda bunlar getdi, yoxa çıxdı. Burada 1 - 5x-in kvadratı aşağıda belədir. Fikir verin, bu nə deməkdir? 25x kvadrat. Hətta belə bir şey də eləmir olar. Bu 1 - 5x-in kvadratını 1 - 5x-in kvadratını necə yazmaq olar? 5x - 1-in kvadratı kimi də yazmaq olar. Sonsuz da ə elə şəkildə, çünki kvadrat həmişə müsbətdir, eyni şeydir. Belə də yazmaq olar. İndi deyəcəm niyə görə elə yazmaq olar? Bu 5x-in kvadratıdır. Bu da 1-in kvadratıdır. Onda 2 ifadən kvadratlar fərqinə görə 5x - 1 5x + 1 olacaqdır. Onda buradan da bunun 1-i ixtisar getdi, qaldı 5x - 1 / 5x + 1. Bu şəkildə. Vəsü. Məsələ, məsələ bitmişdir sonra Növbəti sual. Yazıb ki 5x kvadrat - 2x + -1 minus -1 üstdü 6. Deyir əmsallar cəmini tapın. Əmsallar cəmini tapın. Yəni bu ifadənin əmsallar cəmini tapın, necə taparsınız? 1. özünüz yazmağa cəhd edin. Sizcə necə tapmaq olar? Əlbəttə ki, əmsallar cəmini tapanda demişdik ki, dəyişənlərin yerinə 1 yazacağıq. Əmsallar cəmini taparkən onda burada dəyişənlər x olduğuna görə x-in yerinə 1 yazanda 5 - 2 3 3-dən də 1 çıxanda 2 2 üstü 6 o deyilir 64. Deməli əmsallar cəmi oldu 64. Bəs yaxşı. Bu ifadənin sərbəst həddinin soruşulsa idi, sərbəst həddi tapanda isə biz dəyişənlərin yerinə 0 yazırıq. Onda x-in yerinə 0 yazanda bu 0 bu 0 -1 üstü 6-o da 1 eləyir, yəni sərbəst hədd 1 edəcəkdi. Bu da belə bir maraqlı sual. Sonra Sonra buradan baxaq. Çalışıran maraqlı suallar yazın. Və yenə istəyən vuruqlara ayırmağa aid bir maraqlı sual yazın. 8x kvadrat 8x kvadrat + 14xy - 15y kvadrat. Deyir ki, çoxhədlisini vuruqlarına ayırın. Vuruqlara ayırın. İndi burada biz nə edəcəyik? Əlbəttə ki, vuruqları ayıranda əsas parçalama metodundan istifadə edə bilərsiniz. Çalışın birinci özünüz yenə deyirəm, yazın, videonu saxlayın, görə bilirsizmi? Bax, 14x y vuruqlarını ayıranda, məsələn, 8 və 6 kimi vuruqları ayıra bilər. O bizə nə sə verirmi? Yoxsa nə sə vermir? Və hətta müxtəlif çür ələmlər olar. Başqa nə ələmlər olar? 6 9-lu olar. 6 9 sonra başqa nə etməyə olar? Elə eləməliyik ki, bunu necəsizə parçalamaq elə olmalıdır ki, bir hissəsi bura, bir hissəsi də bura ilə uyğunlaşsın və uruqları ayırıq elsin. Burada fikir verim, burada minus yazmalıyam, çünki burada mənfi var, burada da elə eləməliyik ki, minus olmalıdır. Eee, deməli minus olmalıdırsa, onda bunu fərqli cür edək ə 18 - deməli 20 - 6 necə olar? 20 ilə 6. Aha, desən 20 ilə 6 olur. Bir dan baxaq. Yəni 20x y - 6x y desən ödəyir. Çünki bu ikisindən neçəni çıxardaq? 4x-i çıxartsaq qalacaq 2x plus burada qalacaq 5y. Burdan isə -3y-ni çıxatsaq qalacaq 2x + 5y. Bəli, düzəlmişik. Düzəlmişik. Onda 2x + 5y 2x + 5y 4x - 3y. Və. Qətər də getdi. Oldu bu şəkildə. Oldu bu şəkildə. Vuruqlarına ayırdıq. Kim vuruqlara düz ayırdı? O kommentdə yazsın. İndi isə sizə deməli növbəti bir maraqlı sual istəyirəm təqdim edim. Vah, növbəti maraqlı sual da gəlin belənçi olsun. Yazıb bizə a + 1/a = 5 olarsa bizə deyir ki, a³ + 1/a³ ifadəsinin qiymətini tapın. Yəni bu 5 olarsa, bunun qiymətini tapın. Bu bərabər sıfır. So. Buyurun, necə edərsiniz? Yazın. İndi isə izaha baxaq. Bax, bunu müxtəlif yolla da etməyə bolar, amma ən gözəli o, bax bu düsturla a³ + b³-ün düsturu necədir? a + b-nin kubu - u3ab a+1. Vaxt köməkçi müxtəsar vurma düsturu. Bununla daha asan həll olacaq çünki bu da 2 dənə ifadənin kublar cəmidir. O da a+1/a-nın kubu - 3 vursun bunların bir-birinə hasili bir də bunların cəmi. Onda nə olacaq? Onda e, deməli a+1/a-5-in kubu 125 - İç vurusan (4 + 1 / 5) 15 125-dən də 15 çıxanda eee 110 qalır. Belə deyilmi? 110. Bəli, 110 bu şəkildə. Kim düz tapdı, kommentdə bildirər. İndi isə istəyən sizin yazacaq, siz siz yəni sizin yazmağınız üçün bu sualı verəm sizə. 25x kvadrat səliqəli yazaq. 25x² - y² + 10y - 25. Ə e, vuruglara ayırın. Vuruglara ayırın. Bunu sizin özünüzə tapşırıram. Bunu vuruglara ayırıb kommentdə yazarsınız, əziz şagirdlər. Əziz şagirdlər, ə e, onu bildirim ki dərslərimiz inşallah avqustun axırından başlayır və qeydiyyat çoxdandır davam edir. Həm öz dərslərimizin qeydiyyatı, yəni həm əyani şəkildə, həm onlayn şəkildə, eyni zamanda isə digər fənlər, yəni bilirsiniz ki, Eller -El Akademiyada artıq bütün fənlər üzrə peşəkar müəllimlər dərslər keçəcəklər. Hər biri xüsusi lektitorlardır. Olsun informatika Kimya, Azərbaycan dili, İngilis dili, fizika bütün fənlər üzrə ən peşəkar müəllimlərlə birlikdə bu illəri sizin ə, xidmətinizdə olacağıq. Həm onlayn şəkildə, həm əyani şəkildə, ödənişsiz dəstə də səkəcəyəm. Yaxında Telegram qrupları açacağam. Ödənişsiz sınaqlar, ödənişsiz dərslər, videolar hamısı olacaqdır. Eyni zamanda da ödənişli şəkildə, yəni qoşulmaq istəyirsinizsə bütün fənlər üzrə onlayn və əyani şəkildə peşəkar müəllimlərin dərs keçməyi ilə qruplara qoşula bilərsiniz. Bu nömrəyə yazın, ətraflı məlumat əldə edin və gecikmədən qeydiyyata düşə bilərsiniz. Eyni zamanda mənim öz qruplarımda da, yəni çox az qrup götürəcəm, yəni çox qrup götürə bilməyəcəm, vaxtım olmur. Ona görə kimlər qoşulmaq istəyirsə, mənim dəslərimə də bu nömrəyə yazıb məlumat alıb qoşula bilərlər. Belə Növbəti bəs nə cür videolar istəyirsiniz? İnşallah əsas videolarımız avqustun 15-indən sonra artıq start verəcək əsas videolara. Belə mövzui izahları, dərs izahları, test izahları, yəni avqustun 15-indən sonra inşallah olacaq. Kanalı abunə olmayı, rəy rə yazmağı unutmayın. Sağ olun.